Slovenya yazıcısı, şair, musiqiçi və bəstəkar Peter Ameliyettinin Bir Nəfər Hamı Üçün yaxud Mikhailo'nun Qisası adlı publisistik romanı iki həmyerlimiz Mehdi Hüseynzadənin həyat və döyüş yolundan bəhs edir. Müəllif Mehdi Hüseynzadənin uşaqlıq, gənclik illərini, Böyük Vətən müharibəsində onunla bağlı olan və indiyə qədər qaranlıq qalan qəhrəmanlıq səhifələrini oxucunun gözləri qarşısında bir sənətkar ustalığı ilə açır. Əsərdə uzun illər ərzində toplanmış nadir faktlar əsasında əfsanəvi partisanın keçdiyi döyüş yolu geniş işıqlandırılır. Onun silah və əqidə dostlarının fəaliyyətindən ətraflı bəhs edilir. Nəticədə isə biz Mehdi Hüseynzadənin müharibə illərində Sloven, İtalyan, Sovet partizanlarına heyran qoyan, Almanları vahiməyə salan neçə-neçə qəhrəmanlıq episodları ilə tanış oluruq. Kitabda xüsusi xidmət orqanlarının arxivlərindən, şahid xatirələrindən, sənədli publisistik əsərlərdən və yazıçının öz araşdırmalarından geniş istifadə olunub. Mikhailo'nun təxribat əməliyyatları arxiv sənədləri əsasında təsvir edilib. Bir çox faktlar və şəxs adları həqiqidir. Müəllif Mehdi'nin əsirlikdə çəkdiyi əziyyətlərə, daxili istiraplara rəğmən faşistlərə boyun əymədiyini bədii dillə təsvir edir. Çətin anlarda əsir yoldaşlarına mənəvi dayaq olduğunu göstərir. Azərbaycan legionuna üz yazılmasının gerçək səbəblərini açıqlayır. Peter Ameliyettinin kitabında qəhrəman Mikhailo barədə bildiyimiz və bilmədiyimiz bir çox məqamlar yenidən araşdırılıb. Maraqlıdır ki, əsərdə Mikhailo həm faşistlərə qarşı mübarizə aparan partizan, həm də Slovenya Milli Azadlıq Hərəkatının sadiq əskəri kimi qələmə verilir. Yazıcı öz qəhrəmanının dili ilə Azərbaycan və Slovenya arasında tarixi paralellik aparır. Hər iki xalqın təcavüzə, soyqırma məruz qaldığına, azadlıq və müstəqillik uğrunda mücadilə apardığına dair konkret faktlar göstərir. Peter Ameliyettinin Hamı Bir Nəfər Üçün yaxud Mikhailo'nun Qisası romanı Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin dəstəyi ilə 2013-cü ildə rus dilində işıq üzü görüb. Mehdi Hüseynzadənin 100 illik yübləyi münasibəti ilə əsər 2018-ci ildə Azərbaycan Tərcümə Mərkəzinin təşəbbüsü ilə dilimizə tərcümə olunub.